Gözəllik işığında bu mövsümdə öz ənənəsinə sadiq qalaraq yenidən sizin görüşünüzə gəlir. Ancaq fərqli bir formatda. Verilişimizdə çox şey dəyişilsə də, müzakirə edəcəyimiz mövzular öz aktuallığını qoruyub saxlayacaq. Qadın dünyasının sirli məqamlarını izləyicilərlə bölüşən gözəllik işığında ilk olaraq ideal qadın anlayışını müzakirə edəcəyik. Mövzu ilə yanaşı fərqli qonaqlar, fərqli sujetlər, fərqli fikirlər. Bunların hamısı cümə günü saat 20:45-də, təkrarı isə şənbə 12:00-da mən Ayselin təqdimatında gözəllik işığında.